Bakıda İslam Əməkdaşlıq Təşkilatı ölkələrinin turizm nazirlərinin 11-ci sessiyası çərçivəsində konferans baş tutub. Qeyd edilib ki, işğal müddətində İslam Əməkdaşlıq Təşkilatı və üzv dövlətlər ölkəmizin haqlı mövqeyini daim dəstəkləyib. Bakı bəyannaməsində turizm təhsili, ölkələr arası təcrübə mübadiləsi və əməkdaşlıq, işğaldan azad olunan ərazilərdə sülh quruculuğu və yenidən qurma işlərinə cəlb olunma imkanları yüksək qiymətləndirilib. İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin turizm nazirlərinin sessiyasında rəhbərlik Azərbaycana keçib. Azərbaycan hər zaman İslam Əməkdaşlıq Təşkilatının fəaliyyətini dəstəkləyib, üzv dövlətlər arasında həmrəyliyi, birliyin möhkəmləndirilməsi yolunda səylər göstərib. Biz bundan sonra da bu işə hər tərəfli töhfəmizi verməyə davam edəcəyik. Bu fikirlər Prezident İlham Əliyevin İslam Əməkdaşlıq Təşkilatının turizm nazirlərinin 11-ci toplantısının iştirakçılarına ünvanladığı müraciətdə əksini tapıb. Toplantıda işğaldan azad edilmiş ərazilərimizdə, işğal müddətində dinə əhəmiyyətli tarixi abidələrin, irs nümunələrinin, məscid və türbələrin məhv edildiyi, dövlət tərəfindən Qarabağın bərpası istiqamətində iri miqyaslı işlərin görüldüyü haqda da məlumat verildi. İslam Əməkdaşlıq Təşkilatı üzv olan ölkələrin işğaldan azad olmuş ərazilərə investisiya yatırtması, eyni zamanda turizm infrastrukturunu formalaşdırmasında yaxından iştirak etməsinə dəvət olunublar. Hesab edirəm ki, bu tipli görüşlərin nəticəsində və o həmrəyliyin nəticəsində biz İslam ölkələrindən olan vətəndaşların Azərbaycana gəlişini, eyni zamanda həmin ölkə olan turistlərin Azərbaycana gəlişini təmin etmək baxımından çox önəmlidir. Bu bizə imkan verir ki, Azərbaycan turizm imkanlarını həmin ölkədən gələn şəxslərə göstərək və daha çox turisti həmin ölkədən Azərbaycana gəlməsini təmin edək. Edildi ki, Azərbaycana gələn turistlərin 55%-i İslam ölkələrinin payına düşür. Təkcə bu ilin ilk 5 ayında ötən illə müqayisədə turistlərin sayı 118% artıb. Ötən il işğaldan azad edilmiş əraziləri ziyarət etdim. Öz gözlərimizlə dağıntıların şahidi olduq. Həqiqətən ürək ağrıdıcı mənzərə idi. Heç şübhəsiz ki, bu dağıntılar oranın turizm potensialına da böyük təsir göstərib. Lakin qısa zaman ərzində aparılan quruculuq işlərinin də şahidi olduq. Ümid edirəm ki, dağılmış məscidlər, tarixi mədəni abidələr qısa zamanda bərpa ediləcək. İslam Əməkdaşlıq Təşkilatı olaraq biz də Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəkləmişik. Konferans iştirakçılarının sabah Şuşa şəhərinə səfəri də nəzərdə tutulur. Zümrüd Tahirqızı, Şəhriyar Əhmədli, ATV Xəbər.